dəşə. Salam. Qarabağ çox yaxşı başladı əslində. Qarabağ e, məncə çox yaxşı. Yəni ya, hakimlik bir şey yoxdur çü. Hakimlik bir şey yoxdur. Bir dənə uzatması daha yaxşı olardı. Orda niyə bitirdi? Mən onu başa düşmədim. Salam hər kəsə. Hər kəs xoş gəlib. Hissə arası yayım edəcəkdi, edəyəcəyiniz demişdik. Onun e, analiz etməyə çalışacağıq. Qarabağın yenə problemi Yəni ilkin başlardakı o gedir e, son vuruşları. Yəni əslində hər oyundakı problem yenə. Hakimlik bir şey yoxdur. Bir dənə son momentdə səhv elədi. Məncə hakimlikdə səhv var. Ki? Hakim yəni nə edə bilərdik? Hakimlikdə bir şey yoxdur. Hər kəs xoş gəlibdi. Yayımlanacağını demişdik. Hakimlikdə bir şey yoxdur. Rəy, fikrin varsa yaz. <laughs> Amansaq həçinin şey yoxdur. Qarabağın yaxşı başladığı, əslində ilərdi yaxşı pres etdiyi bir oyundu. Məncə eee moderatorluq məsələsi, yəni bizim izləyiciləri e, reylər reyləmistan rə, bir mən uzaqlaşdırırsız. Ona görə yeri yoxdur. Əslində Qarabağın pis oynamadığını nədən görməyolar? Yəni Bu statistikalara statistikaya baxsaq Qarabağ rəqib çox fəal eliyibdi. Rəqib əsinə Qarabağın hücumlarını dayandırmaq üçün nə qədər fəal eliyibdi. Görürsünüzmü? Məsələn 11 dənə fəal eliyibdi. Qarabağın 5 dənə vardı. Sadəcə Qarabağ elə bir yerdə səhv elədi ki, görürsüz zərbə vura bilmirik. Hakimlik bir şey yoxdu ki, hakim bir dənə son momentdə hakimlik bir şey yoxdu. O qırmızı kartdı yəni. Mən o moment olan kimi dedim ki, qırmızı. Yəni Elə hakıma elə kozur vermək olmaz axı. Yəni rəqib onu qırmızı verməsə problemdir. Yəni onu dünyada hansısa hakim onu qırmızı verməsə problemdir. Yəni o qırmızı verməmək kimi ehtimal yoxdur yəni orada. Topu buraxıb oyun üçün saxlayır. Bir də ki gözdə getsin, vursun da yəni. İndi 10 10 nəfərə indi oyna. Onsu da gəldilər, qolu vurdular. Onsu gəl bir də 10 nəfərə indi 11 oyna 90 dəqiqə. Yəni Çox yersiz idi. Hər kəs xoş gəlibdir. Fikirlərinizi bildirə bilərsiniz. Nə e, rəyləriniz varsa, iradətlarınız varsa bildirə bilərsiniz. Hücuma çox Cəmşit bəy deyir, hücuma çox gec çıxırıq. Onlar 2 dəqiqəyə gəlirlər. Yəni təbii ki, bu e, keyfiyyət fərqidir. Onlar onsuz da düzdür, onlar belə oynaya bilməz adırlar. Onlar ilk başda gözləyirdilər ki, görək necə gedəcək oyun, yəni necə oyunu inkişaf eləyəcək. Amma Belədirisə biz o elədimiz səhflərdən sonra Məhəmmədəli bəy siz e, səhfliklə sizi blok eləyən olmuşdu üzrlü sayın bundan sonra elə eləyənlər e, ad, yəni moderatorluqdan uzaqlaşdırılacaq. Qarabağın başda çox yaxşı eləyirdi. Yəni hücuma çıxma yaxşı idi, cinahları yaxşı istifadə eləyirdi. Hətta verdiyi pasda daha tez versəydi o passı Elvenin cırdığı momentdə ofsayt olmadan gol olacaqdı. Onu eləyə bilmədi. E, yəni ondan sonra oyunda yenə e, sırf e, qırmızı kartdan sonra oynamaq çətindir. Yəni bunu İngiltərə komandaları belə hər komanda rahat rahat oynaya bilmir. Yəni Qarağəvin 10 nəfər oynayacağını düşünmək yəni dəlillikdir. E, qırmızı təmiz idi. E, çox e, qayda pozuntusu olur, amma bəzən taktiki fald da hər e, qayda pozuntusuna sarı vermir. Zubirlik e, yani zubir adayı oyunda olmalıydı başından bunu demiştik. Tural oyunda olmalıydı başından demiştik bunu. Yok her gün e, değil şıktı ışık. <laughs> yok yok e, bu e, lampanın ışığıdır lampanın. <laughs> Zubir yaxşı deyil. Ümumiyyətlə son 2-3 momentdə də əslində ələ fürsət düşdü, yaxşı pas ötürmək, qapıya vurmaq olardı, amma nə zərbə vuruldu, nə pas ötürüldü. Çox problem var. Ma hakiminin adaləti ilə bağlı heç nə yoxdur. Qardaş Roma yaxın idi, müdaxilə etmədi, buraxdı oyunu saxladı. Yəni müdaxilə eləməkdə gecikdi. Bir də ki, tutursan bari ələ tutcuy, yəni bəcə içli mübarizə versin də. O qırmızı idi, yəni o variant yox idi. Bildiyiniz tutdu yəni. Son adam idi, tutdu. Ümid edirəm ki, yaxşı futbol müəllimi olar. Əslində fikirlərim var ondan bağlı. Sadəcə bir nəsə işi qaydasına qoyub ondan uğraşmaq lazımdır. Belə, yəni digər tərəfdən mən sizə demişdim, cinahlardan problem olacaqdı. Cinaqdan düzdür, e, Abbasın deyidir, digər Cinaqdan qol gəldi əslində. Vercorq qapıya vurdu, oyunçular dəyildi, biz onları digər oyunçunun qabağına düşdürdük. Yayında olanlar yayını bəyənə bilərsiniz, paylaşa bilərsiniz. Heç kimin rəyini e, silməyin, dostlar. E, bizim moderatorlar cərah yoxdur. E, Kiminsə rəyini silməyə cərah yoxdur, çünki cəmaət e, yəni fikir bildirir və ya da yəni bloklamağa cərah yoxdur. Romaa qapıcıya pas vermə. Romaa pas verməkdən ötə, qoy getsin də çata bilmirsən. Yəni bəlkə heç vura bilməyəcək, bəlkə ayağından topu çoxacaqdı, qapısa çıxacaq, qaytaracaq. Mən düzə tərsə baxdı, buna görə bilmirəm şəxsən. Orda ikili mübarizə idi. E, Qarabağ FK-nın yazdığı Jankovići çiyindən tutmadı. İkili mübarizə idi orda. Orda e, qırmızı və rəqə sarı və rəqə şey yox idi. Yox, e, içli mübarizə idi. Orda e, faul yox idi, içli mübarizə idi. Yəni ikisi də bir-birini tələmişdi, nəticədə Yankoviç yıxılmışdı. Yox, mən razı deyiləm. Eee, yəni Qurban müəllimin öyrətdiyi ilə deyil, oyunçular bəzi şeyləri yaxşı anaz edə bilməlidirlər. Yəni məncə bizim oyunçularda problem var idi. Eee Asas asas son zərbələr indi oyunu əslində pis açmadığı oyuna onlara yıxa bildik. Mən e, başqa saytdan baxıram. Normalda almanca baxardım, amma göstərmir. E, mən RTl-dən baxardım, amma göstərmir. Bərabərlik ola bilərmi? Onlar qırmızı alsa ola. Məla çox çətin. Yəni belə futbol deyə hər şey olar. Məsələn, Qarabağ ağlılı müdafiə olunur. Bir dənə moment düşər, vurar, e, bərabərlik olar e, və yaxud da bir gol vurar, sonra Ajax təşəklər 3 xala malik üçün çıxdırır, Qarabağ gol vurur. Odur amma e, gözlənilən bir şey deyil. Mən onsuz da e, hər kəs bilir o çı izləyənlər. Mən normalda da qədəbə gözlədim Ajaxdan, amma belə qorxaq oyun gözləmirdim e, oyun başlanğıcı olaraq. Ajax amma mənə gəlir ki, o təzyiqdən çıxa bilmirdi başlarda. Yəni Qarabağın yaxşı təziqindən, əslində oyunu yaxşı yıxmışdı. Cinaqlardan yaxşı açılmalar var idi. Heçmən belə deyim, top heç mərkəzdə ço çox top getmədi. İki komanda top saxlamaq istədiyi üçün ancaq topla çıxmağa çalışırdı. Ona görə Yəni, eee, belə deyəsə ona fürsət qalmadı. Oyun başlanar deyirəm, mən o da yanımda digər kompüterdə açıqdır. Ədalətlilik məncə yoxdur ə atalə istik məncə yoxdur, qaydasındadır. Yəni nə olmalıdı? Yəni bəzən də məncə yersiz tərəfçilik edirik. Qarabağ, hə, orada vardı. O da sadəcə vaxt keçirdi deyə məncə vermədi. Ona ola bilər. Yəni sırf o moment üçün də hiss ola bilər. Amma yəni başqa cəhətlər məncə oyunisində yox idi. Dostlar, oyundan sonra da qısa da olsa yaynımız olacaqdı. Nə qədər olsa bəzi şeyləri danışacağıq. Bəlkə ikinci sizə geri dönüş eləyə bildik. Onlara da danışacağıq. Ofsayt şübhəli idi, bəli, Muradsbəy. <laughs> amma ki ofsaytı tam çizginin göstərmədilər. Mən amma deyirdim ki, pas verənə çəşki bir az tez verəsən də, yəni Siranc ofsayt olacaqdı. Əm, e, Qarabağ çünki Qarabağ normal ilk 11 zorunlu ola bilərdi. Eyni ilə Cəvhəşitbəy. Ə, e, hardan baxırsız oyuna, o Geyrə qonsaqsa o tema yemə lazımdır Murat bəy. Murat dostumuz da yazım. Eee dostlar yayını bəyənə bilərsiniz, paylaşa bilərsiniz, dəstək ola bilərsiniz. Çünki çoxlu videolar olacaq yayında inşallah. Daha çox yayınlar. Daha çox yayınlar. Bir şey səs seçdi. Eee daha çox yayınlar olacaqdı. Ona görə faydaşa bilərsiniz. Ə indi mən hansı kanalda tapa bilmədim. Murat yazaram sənə. Yəni ümumiyyətlə yaxşı başladığımız oyun idi, amma 11 nəfərlə oynasaq daha yaxşı olardı. Ya hər halda kimlə yazırçasam, kətçə e, kimisə bloklamaq lazım deyil. Dostlar, yayını paylaşın. Xoşunuza gərsə bəyənin. Daha çox yayınlar olacaq inşallah. CBC vermədi. Mən özüm burda e, Almaniyadan CBC-dən baxa bilmirəm. Ona görə e, yəni blokluuplar mən başqa yerdən baxdım. E, Bəhrlulu benzeyənlə dədirsə, yo Qaraqov 3lü müdafiə keçə bilməz o nətərindən. Yəni bu mümkün deyil. E, Qarabağın Yəni bəlkə mərkəzdə əlavə bir oyunçu ola bilər. Məncə ümumiyyətlə bəhlul oyuna gələ bilər. E, başqa Patrik Andrade oyuna gələ bilər. Çünki mərkəzdə e, mərkəzdə yəni bir oyunçu ilə sıfır mərkəz oyunçusu ilə çətindir. Qarabağ udacaq. Ümid edirik, amma çətindir o. Bundan sonra işlər daha da çətindir. Məndə Tural, mən e, ilk 11-i paylaşmışdım dostlar, sizə onu paylaşım-a e, baxa bilərsiz. İlk 11-imizi xatırlayanlar var yəqin ki. İlk 11-imizi xatırlayanlar vardı. Biz ilk 11 paylaşan Abbasın yerinə Turalı demişdik. Eee Tural, e, dostlar, biz e, tural, Abbasın yerinə Turalı söyləmişdik. E, sonra Andrade-nin yerinə eee Adaynı söyləmişdik. Oyun başlamayıbdı hələ dostlar. Oyun başlamayıbdı məndə, sizdə bilmirəm. Bəli, mən Bonn şəhərində Almaniyada qalıram. Oyun başlamayıb hələ, birazdan başlayacaq. Bəli, mən Almaniyada Bonn şəhərində qaram. E, oyun hələ başlamayıb, dostlar. Oyun birazdan başlayacaq. Yəni məncə də mən biraz arxadan baxıram buna görə. Ümid edirəm ki, qələbə qazanarıq. Oyundan sonra da yaynımız olacaq, dostlar. Oyundan sonra da yaynımız olacaq. E, siz də gəlib fikirlərinizi yenə bildirə bilərsiniz. və inşallah Qarabağ bir hal ala bilər. Ümid edirik ki, bir ək suçun, bir gol və sonda da gol vuraxmırıq. Mən qələbəyə inanmıram elə bir. Ə uğurlar Qarabağ'a. Dostlar, yayını bəyəni, paylaşa bilərsiniz, kanala dəstək ola bilərsiniz, çünki daha çox inşallah içərik olacaq, daha çox videolar olacaq kanalda. E, oyuna sonra da e, sonra da kısa analizimiz, kısa analizimiz olacaktı. Gəlib baxa e, Oyun başlamak üzere. Oyun başlamadığı için ben yayındayım. Oyun başladığı an yayından çıkacağım. başlamaq üzrədir. İnşallah, təbii ki, inşallah. <laughs> Şəxsini dəyişə bilmirik. Şəmsəddinin. <laughs> Şəxsini dəyişə bilmirik, çətindir. Ə çox sağ olun qardaş. Ə, sağ olun. Siz də dəstək ola bilərsiniz, yayını paylaşa bilərsiniz. Oyun qutarandan sonra da yayın olacaqdı. Gələ yenə, yenə gələ bilərsiniz, mən bir şey yoxlamağa çalışıb. Orda gələ bilərsiniz, baxa bilərik. Qarabağ ağurlar. Ümid edirik ki, qələbə qazanarıq. Ümid edirik ki, qələbənin anazin eləyərik. Ümid edirik ki, ə, yaxşı şeylər, daha yaxşı şeylər danışa bilərik. Bəli, məndəki e, e, nəcərə oyun başlamaq üzrədir. Televiziya görə isə başlamayıb hələ. Televiziya görə də başlamayıb hələ, başlamaq üzrədir oyun. Dostlar, özünüzə yaxşı baxın. E, oyun başlamaq üzrədir. İnşallah, a, oyun başladı danışarıq Ə, Qarabağ oğurları